Qazi verilişinin sponsoru Dübrar sularıdır. Salam, efirdə Qazi Xəbər Bültenidir. Bələdçiniz mənəm, Vətən Müharibəsi iştirakçısı, xüsusi təyinatlı hərbiçi Qazi Nəvai Bayramov. Unutmayın, bu veriliş Vətən Müharibəsi iştirakçıları üçündür. Yaxın dəqiqələrdə silahdaşlarımızın problemləri, onların həlli və digər məsələlər barədə danışacağıq. Murad Əhmədov sentyabr ayının 27-sində 44 günlük Vətən Müharibəsinə çağırışçı kimi qatılıb. Ağdam, Füzuli və Xocavəndin azad olunması uğrunda gedən döyüşlərdə iştirak edib. Elə Xocavənd istiqamətində də yaralanıb. Muradın verilişimizə müraciət etmə səbəbini əməkdaşlarımızın hazırladığı reportajdan biləcəksiniz. Müharibənin ilk günlərindən döyüşdə olan Murad oktyabr ayının 13-də yaralanıb. Yaralandıqdan sonra Ağcabədi rayon xəstəxanasına aparılan Murad burada 10 gün fasilə ilə 2 dəfə əməliyyat olunub. Əməliyyat zamanı qazinin belindən 2 qəlpə çıxarıblar. Digər 2 qəlp isə sinirə yaxın olduğundan çıxarılması mümkün olmayıb. Onurğada sınıq var, belində yırtığım var, yəni fəqəl sümüyün sürüşməsi deyilmir, yatması deyim. Arada əsməm var, əsəbilik var, yuxusuzluq var gecələr ən çox. Biraz əsəbləşən kimi əsməm başlayır, baş ağrısı başlayır. Nəsə bir şey qaldırmaq istəyəndə belimin ağrısı tutur, apesim yeri incidir. İndi qazinin səhhətindəki problemlər onun həyatında müəyyən çətinliklər yaradıb. 22 yaşlı Murad nə yaralarına görə işləyə bilir, nə də ki ona əlillik təyinatı aparılır. Çünki müayinədən keçən zaman ona rəsmən bildirilib ki, səhhəti əlillik təyinatına əsas vermir. Hal-hazırda iş qabiliyyətim qayıtmayıb, dəvvəl kimi işləyə bilməm, evi dolandırma olmur. İstəyəm ki, mən də işləyim, sağlamlı qayıtsın. Gələndən bəri gedib qeydiyyatdan keçmişəm. Mən işdən təmin etmək istədilər, məşğulluqdan deyirlər ki, çağırdılar, deyirlər, məsələsi məşğulluqda var, avto yuma, avto silincə, maşın ustası yaz, belə. Sadəcə mən o işləyə işləyə bilməyəcəm, axı, mənim o belim imkan vermir. O sınığım deyim, əyilib qalxa bilməm rahat, ağır bir şey götürə bilmirəm. Mən o iş təklif gəlib, o mən işləyə bilmirəm. Yəni ki, mən ona görə iş razılaşamadım, deyim ki, bu işi işləyə bilmədiyimdən sonra bu işi necə götürün boynuma? Ancaq necəm, atam işləyə, həm mənə, həm rəxə sanama baxır. Sümunsa, sağlamlığımı qaydan ki, özüm işləyim. Sağlamlıq qaydanacaq da, sümunsa, mənim maliyyət durumuna görə, ya da 50-mi verin, evə bir xeyrim dərsin, o da atqaz gəlib. Murad 3-4 ay bundan öncə Yaşat Fondu tərəfindən müalicə və müayinə üçün Respublika Klinik Xəstəxanasına göndərilib. Bir həftə orada müalicə olunduqdan sonra evə qayıdıb. Hazırda belində 2 qəlpə daşıyan 4-cü fəqərəsində sınıq olan Murad yenə də hərəkət edən zaman çətinliklər çəkir. Buna görə də o yenidən müalicə olunmaq istəyir. Yaşat Fondu ilə əlaqə saxladığımız zaman bildirdilər ki, qazi səhhəti ilə bağlı yenidən bizə müraciət edə bilər. Hər halda Murad verilişimizi izləyir. Odur ki, birinci dəfə necə müraciət edibsə, eyni qaydada Yaşat Fonduna müraciət etməlidir. Verilişimizə növbəti müraciət Beyləqan rayonunun Dünyamallılar kəndindən gəlib. Elgün Tapdıqov Füzuli, Xocavənd istiqamətində döyüşüb. Pambıq yığımı ilə dolanan qazinin problemi, yumuşaq desək, maaş azlığıdır. Elgün Vətən müharibəsi başa çatandan sonra noyabr ayında tərxis olunaraq evə qayıdıb. Hazırda 3 qardaşı və anası ilə birlikdə vaxtı ilə onlara verilən pay torpağının ərazisində tikdiyi evdə yaşayır. Müharibədən sonra işsizlikdən əziyyət çəkən Elgün bir ay bundan öncə məşğulluq mərkəzi tərəfindən pambıq zavodunda traktorçu işi ilə təmin olunub. Pambıq yığımından asılı olaraq 200-300 manat maaş alır. Lakin pay torpağından gələn gəlir və bu maaş Elgünə kifayət etmir. 5-6 nəfər olmaqla pay torpağından dolanmaq istəyirik, dolana bilmirik. Sadəcə olaraq, yəni 5-6 nəfərə pay torba 4 hektar yer azdır. Yəni dolanmaq çətindir. Ondan sonraki mən özüm dayılı olub boşanmışam. 3 uşağa aliment verirəm, 320 manat aliment ödəyirəm. Onu da gücüm çatmır ödəməyə. Elgünün problemlərini dinlədik. İndi onun istəyi daha gəlirli iş yeri ilə təmin olunmaqdır. Elgünün müraciəti üzrə biz də Beyləqan rayon icra hakimiyyətinə yollandıq. Qurumun rəsmisi Elgün Tapdıqovun probleminə aydınlıq gətirdi. Müharibədən qayıtdıqdan sonra
məşğulluq mərkəzinə müraciət edərək pambıq zavadda mexanizator vəzifəsində işlə təmin olunmuşdur. Və əlavə olaraq Dünyamallar Kənd Bələdiyyəsi tapdığı bölgünə həyətyanı sahə ayırmışdır. Bugünkü gün tapdığı bölgünü mexanizator vəzifəsi qani eləmirsə, yenidən məşğulluq mərkəzinə müraciət edərək özünə uyğun olan işlə təmin oluna bilər. Odur ki, Dövlət Məşğulluq Agentliyi ilə əlaqə saxladıq. Agentlikdən məsələyə aydınlıq gətirildi. Vətəndaşın indiki müraciəti ailə vəziyyətindəki yaranmış çətinliklərlə əlaqədar olaraq maaşı daha yuxarı olan başqa bir işlə təmin olunmasıdır. Ərazi məşğulluq filialı üzrə əməkdaşlarımız vətəndaşla əlaqə saxlayıb, ona işğaldan azad olunmuş Kəlbəzər rayonu ərazisində işləyən şirkətlərdən birində fəhlə vakansiyası təklif olunmuşdur. Lakin vətəndaş səhhətində olan problemləri əsas gətirərək bu işi qəbul etməkdən imtina etmişdir. Vətəndaşa hazırda istəyinə uyğun olaraq vakansiya bankında münasib işin olmadığı bildirilib, ancaq gələcəkdə uyğun vakansiyalar olacağı təqdirdə qanuna müvafiq qaydada köməklik göstəriləcək. Bundan sonra Elgünə gözləmək və seçim etmək qalır. Vətən müharibəsi iştirakçısı İkram Şükürovun problemi isə evlə bağlıdır. Ağdam rayonundan məcburi köçkün olan İkram Şükürov 1993-cü ildən bugünə dək Göyçay rayonunun Çay Arxı kənd məktəbində məskunlaşıb. 1996-cı ildən orta məktəbi bitirib Azərbaycan Texniki Universitetinin Avtonəqliyyat Fakültəsinə daxil olan İkram, 2000-ci ildə bu fakültəni və universitetin hərbi hazırlıq kursu kafedrasından leytinant rütbəsi ilə məzun olub. Həmin ildən isə Qazaxda en sayılı hərbi hissədə xidmətə başlayıb. 4 il xidmətini davam etdirən hərbçi 2004-cü ildə baş leytinant rütbəsi ilə ordu sıralarından tərxis olunub. 27 sentyabr vətən müharibəsi başlayan zaman isə işğal altında olan torpaqlarımızın azad olunması uğrunda yenidən könüllü şəkildə xidmətini davam etdirib. Su qovuşanın azad olunması uğrunda gedən döyüşlərdə iştirak edib. Müharibə zamanı göstərdiyi şücaətlərə görə kapitan rütbəsi ilə təltif olunaraq dekabr ayında ordu sıralarından tərxis olunub. Bunlar müsahibimin özü haqqında qısa məlumatları idi. İndi isə keçək onun probleminə. Bura bizim günləri istifadə etdiyimiz hamam şorasıdır. Bunun mənim maddi imkan olmadığı üçün dostlarının köməyi ilə, yoldaşlarının köməyi ilə, köküncü taxtadan, sarafan kloqdan, ölüb yaran müşibirlərdən həvadədə yaratmışam bu müvəqqəti. Deməli, İkramın yaşadığı bu yer Çayarxı kənd məktəbinin qonaq evidir. 1993-cü ildən bugünə qədər müəyyən xərclərimizi özüm öz hesabıma bacardığım qədərin aradan qaldırmışam. İndi gücüm çatmır. Belə gücüm çatmır ki, yəni 3 övladım var. Orta məktəb şagirdləridir. Yəni bunların oxuması ilə, geyimi ilə, keçimi ilə əlaqədar, yəni bu remonta mənim bu dəqiqə hal-hazırda gücüm çatmadığı üçün müvafiq idarələrə, təşkilatlara ünvanladım. Yazılı formada, mərtib formasında. Hamısını mənə verilən cavab bu oldu ki, yəni məktəb əsaslı təmirə dayanacaq, o vaxtı da sizin mənzil remont olunacaq. Hal-hazırda məktəb remonta dayanmağı, dayanmamağı bilmirəm, amma hal-hazırda yəni mən bu dəqiqə daşın üstündə yaşayıram. Qeyd edək ki, bir neçə il bundan öncə Şükürovlar ailəsinə Ucar rayonunda məcburi köçkünlər üçün tikilən binadan mənzil təklif edilib. Lakin İkram övladlarının Göyçay məktəbində təhsil almasını, yoldaşının bu məktəblərdən birində müəllimlik etməsini nəzərə alaraq, Göyçayda məcburi köçkünlər üçün yeni binaların tikintisinə başlanması səbəbindən həmin evdən imtina edib. Torpaqlarımızın işğaldan azad olunması ilə artıq məcburi köçkünlər də öz yurdlarına qayıdacaqlar. Buna görə də onların mənzil təminatı dayandırılıb. Hazırda Şükürovlar sözün əsl mənasında çıxılmaz vəziyyətdə qalıblar. Ailəni narahat edən ikinci ən vacib problem İkramın özünə iş tapa bilməməsidir. Müsahibim deyir ki, məşğulluq mərkəzində heyvandarlıqla bağlı özünü məşğulluq proqramına cəlb olunmaq üçün müraciət edib, amma uzun müddətdir ki, bir cavab ala bilməyib. İkram Şükürovun problemindən Göyçay rayon icra hakimiyyətində də xəbərdardılar. Gələcəkdə dövlətimizin müəyyən proqramı çərçivəsində onların da evlə təmin olunması ilə bağlı müəyyən işlər görüləcəkdir. Dövlət Qaçımkomun da rayon şöbəsində qeydiyyatdadır. Gələcəkdə onların mənzil problemlərinin yaxşılaşdırılması istiqamətində müəyyən işlər görüləcək. Yəqin ki, İkram Şükürov da yaxın zamanlarda müəyyən qaydalar çərçivəsində evlə təminatı barədə müəyyən işlər görüləcəkdir.
Hər halda şöbə müdürünün cavabı bizim kimi hissi də qani etmədi. Hər halda o vətən müharibəsi iştirakçısı olmaqla yanaşı, həm də 30 ildir Göyçay sakinidir. Rayon ərazisində yaşayan sakinlərin həyat şəraitlərinin yaxşılaşdırılması müvafiq icra hakimiyyəti orqanlarının həm də vəzifəsidir. İkram Şükürovun digər probleminə gəldikdə isə bu barədə Dövlət Məşğulluq Agentliyinə müraciət etmişik. Növbəti buraxışlarımızda bu barədə məlumat verəcəyik. 1998-ci il təvəllüdlü Aqil İbişov vətən müharibəsinin ilk günündən döyüşə qatılıb. Döyüşlərdə ağır yaralanan qazi bir müddət müalicə olunandan sonra evə buraxılıb. Elə bütün problemləri də bundan sonra yaranır. Müsahibim Füzulinin azad olunması uğrunda gedən döyüşlər zamanı oktyabr ayının 16-sında ayağından yaralanıb. Füzuli rayon mərkəzi xəstəxanasında müalicə olunan Aqil sağalandan sonra yenidən döyüşlərə qatılıb. Bu dəfə Xocavəndin azad olunması uğrunda gedən döyüşlərdə iştirak edib. Noyabr ayının 1-dən isə xidmətini Şuşa istiqamətində davam etdirib. Burada Aqil İbişov yanına minamyot mərmisinin düşməsi nəticəsində döyüş qəfəsindən yaralanıb. Ağrılarım biraz çoxdur. Başımda, dilimdə ağrılarım çoxdur, əziyyət verir mənə. Aqilin verilişimizə müraciət etmə səbəbi isə qarşılaşdığı maddi sıxıntılarla bağlıdır. Müsahibim deyir ki, bütün ailə qardaşımın fəhləliklə qazandığı pula möhtaçdır. Mən işsizəm, yəni işləmə qabiliyyətim yoxdur. Yəni mən kənd yerdə əkinçilikdir, yəni mənə torpa versin, mən də işləyə bilmirəm. Yəni kimsə mən üçün əkər, eləyər də. Mən gələcək ailə qurmalıyam, heç yerdən bir manat gəlir pulum yoxdur, gəlirim yoxdur, mən neçə aydır işləmirəm, işsizəm, yəni evimdə də vəziyyətim çətindir, atam ruhu xəstə, anam özü də xəstədir, yəni işığı, qazı ödəyə bilmirəm. Müharibə olmamış əvvəl mən işləyirdim, evi dolandırırdım. Vallahi indi öz vəziyyətim budur da. Yəni işləmək yoxdur. Mən xahiş edirəm, mənə torpaq versinlər, mən əkim, iş versinlər, işləyim də. Torpaq versinlər, o da dolansın. Mən də işləmə qüvvəm yoxdur. Bax, bu dəqiqə 3 kənd aşmışam, bax. Pambıq, bu gündən pambıq yığım olub. Pambıqdan gəlmişəm. Ailənin problemini dinlədikdən sonra aidiyyatı qurumlarla əlaqə saxlamağa başladıq. İlk müraciət etdiyimiz qurum Dövlət Məşğulluq Agentliyi oldu. Araşdırma zamanı məlum oldu ki, heç demə Aqil İbişov bu ilin iyun ayının 4-də Dövlət Məşğulluq Agentliyi tərəfindən özünü məşğulluq proqramına cəlb olunub. Ona 21 baş qoyun təqdim edilib vətəndaşın əlbəttə ki öz seçimi əsasında. Elə bu proqrama vətəndaşın cəlb olunması, aktivlərlə təmin olunması, elə onun məşğulluğunun təmin olunması istiqamətində həyata keçirilmiş bir addımdır və qanuna əsasən əgər vətəndaş məşğulluq tədbirlərindən hər hansı birinə cəlb olunursa və onun artıq məşğulluğu təmin edilibsə, onun işsiz statusu ləğv olunur və vətəndaş artıq məşğul şəxs hesab olunur. Eyni ilə İbişov Aqil İxtiyar oğlu da artıq məşğul şəxsdir. Ona proqram çərçivəsində aktivlər təqdim edilib və bundan sonraki mərhələdə vətəndaş öz məşğulluğunun, özünü məşğulluğunun təmin olunması üçün həmin aktivlərdən istifadə etməli və onu inkişaf etdirmək üçün çalışmalıdır. Onu da qeyd edeyim ki, məşğulluq haqqında qanuna əsasən vətəndaşlara aktivlər 1 il müddətində müqavilə əsasında verilir. Bu müddət ərzində dövri olaraq monitorinqlər həyata keçirilir və həmin monitorinqin nəticəsinə əsasən vətəndaş əgər bu 1 il müddətində həmin aktivlərdən istifadə edirsə, aktivlər yerindədirsə, daha sonra bu vətəndaşın əmlakına çevrilir. Yəni ki, İbişov Aqil İxtiyar oğlunun başqa bir işlə təmin olunması onun aktivlərdən istifadə etməməsi mənasına gəlir və bu səbəbdən vətəndaş bu istiqamətdə məşğulluğu təmin olunmuş istiqamətdə öz fəaliyyətini qurmalı və inkişaf etdirməlidir. Onu da deyim ki, Aqil İbişov bizimlə söhbəti zamanı bugünədək ona hər hansı yardım olunmadığından giləylənirdi. İndi isə məlum oldu ki, o vaxtında malqara ilə təmin edilib. Qazi indi malqaradan əlavə torpaq sahəsi də istəyir. Salyan rayon icra hakimiyyətinin şəhid ailələri və vətən müharibəsi iştirakçıları ilə işin təşkili şöbəsinin müdürü Rəşad Kərimov bildirdi ki, Qazi Aqil İbişov dəfələrlə icra hakimiyyətində qəbulda olub, torpaq sahəsi istəyib. Ona 1 hektar torpaq sahəsi verilib.
Ancaq İbişovlar ailəsi 1 hektar torpağın az olduğunu əsas gətirərək imtina ediblər. Ailənin istəyi 3 hektar torpaq sahəsini almaq olub. Eşitdiklərimizdən məyus halda Qazi Aqilin ailə üzvləri ilə əlaqə saxladıq. İbişovlar həqiqətən də 1 hektar torpaqdan imtina etdiklərini təsdiqlədilər və bildirdilər ki, 1 hektarda nə əkmək olar, o bizim üçün azdır. Daha deyiləcək söz qalmadığından Qazi Aqil İbişovun probleminin həllini elə buradaca dayandırırıq. Yaşad Fondu tərəfindən daha bir neçə qazimiz müalicə məqsədi ilə Türkiyəyə göndərilib. Ümumilikdə fond tərəfindən Türkiyəyə müalicə üçün yollanan qazilərin sayı 148-dir. Türkiyəyə müalicə üçün göndərilən 148 qazidən 98-i ölkəyə geri qayıdıb. Hazırda 50 ağır yaralının müalicəsi Türkiyə Respublikasında davam edir. Ümumilikdə şəhid ailələrinin, vətən müharibəsi iştirakçılarının, qazilərin səhhətinin və məişət şəraitinin yaxşılaşdırılması üçün Yaşad Fonduna 4 noyabr tarixinə dək 63 milyon 800.703 manat vəsait daxil olub. Fond tərəfindən 2909 şəhidin ailə üzvləri, habelə 4673 yaralı olmaqla, ümumilikdə 16085 şəxslə görüşülüb, ehtiyacları qeydə alınıb və 10291 şəxsin 17130 müraciəti icra üçün öhdəliyə götürülüb. Fondun fəaliyyət istiqamətləri üzrə 45.968.220 manat məbləğində vəsait xərclənib. Qalıq vəsait isə 17.832.482 manat təşkil edir. Qazi verilişində təqdim edəcəklərimiz bugünlük bu qədər. Ekranda gördüyünüz telefon nömrəsinə həftə içi 5 gün, saat 12:00-dan 15:00-dək zəng vuraraq sizi narahat edən problemlərinizi deyə bilərsiniz. Növbəti buraxışa dək. Hələlik.